Bir başla. Bir başla. Anne, mənə verin. İlk ocağına. Qoy kəmək neyləyim. Qaçaq bir yana. Bəlkə xilas edə bildim mən səni. Olur ki, mənə bir tez ol, anne. Atın gülləri durmadan yenə hamımız birlikdə düşmən üstünə. Ölsək şəhid olub canarıq biz. Yaşar sarsan. Maz millətim, vətənim mənim. Yaşadan hər zaman yaşadar mənim. Hər kəs öləcəkdir, ölüm bir haqdır, vətən üçün ölənlər yaşayacaq. Oldu bir əsgər də qəhrəman oldu, bir ömrə həyata nəqzə qoyuldu. Allah rəhmət etsin ölənlər sizə, həm mərhəmət etsin millətimizə. Şəhidin məkanı, əbədi cənnət, bunu dərk etsəniz böyük hikmət. Öldür ölümlə, uzaqlı əsgər, halkımız dayan qəbul edirlər. Şəhidsən, uzaqlı sirkəsindəsən. Ah düşmən, nə qədər acınasızsan, körpəyə qocaya heç baxmayırsan, dağıdım, taladım sən qocalığa, səhraya döndərdin gülüstanına, qocalım məhv oldu, dağıldı Allah, bu günü yaşamaq çətindi Allah. Çətindi. Qoy bilsin, eşitsin ermənilər, qisas qiyamətə qalmaz deyil.